Rəqəmlər veriblər uşaqlarım. Çox asan bir sual veriblər burada bizə. A 54 kiçikdir. E böyükdür. 95 7 5 8 6 7. Bəlkə gəlin bunları müqayisə edək. Birinci tapın görün neçə rəqəmlərdədir burdakı. 1, 2, 3, 4, 5. Neçə rəqəmlidir Ömər? Buradakı neçə rəqəmlidir? 5. Baxıram birinci hansına? 9. 10 hansı mərtəbədədir? 10 minlik. Ay son. Təklik. Təklik. Onluq. Yüzlük. Minlik. 10 minlik. 10 minlik. Baxıram. 9. 9. 8. 5. 5. Qiymətlərinin arasında 9 ala bilməzdim.